9 fevral 2020 tarixli seçkilərdə əsas sıxıntı, namizədlərin hamısı hər halda bununla rastlaşmışlar, bu inanılmaz dərəcədə seçki saxtakarının olmasıdır. Biz artıq bilirik ki, müəyyən dairələrdə seçki nəticələri ləğv olunub, amma bu demək deyil ki, digər dairələrdə qanunsuzların sayısı həmin dairələrdən daha az dərəcədə idi. Kifayət qədər çox idi və görsənin də budur ki, həmin qanunsuzluqların əsas səbəbi dairə seçki komissiyalarının yerli icra strukturlarının təsiri altına düşərək və yerli partiya şöbələrinin təsiri altına düşərək və bu qanunsuzluqlar həyata keçirilməsidir. Bir çox namizədlər birbaşa Mərkəzi Seçki Komissiyasına müraciət edir və görə bilir ki, Dairə Seçki Komissiyasında olan münasibətlə Mərkəzi Seçki Komissiyasında olan münasibət bir-birinə kifayət qədər fərqlənir. Əslində, Dairə Seçki Komissiyasının üzvləri Mərkəzi Seçki Komissiyası təyin edir. Onlarla öz arasında üzvləri sədri seçirlər. Lakin bu bir həqiqətdir ki, xüsusilə rayon icra hakimiyyətlərinin məntəqə sədrləri üzərində, Dairə Seçki Komissiyası üzərində, məktəb direktorları üzərində çox inanılmaz dərəcədə mənfi bir təsiri var və onlar da bunu işə salaraq seçkiləri saxtalaşdırırlar və xalqın səsini qutuda boğurlar. Yəni, əslində, konstitusiyayla xalqa tanınan seçki, səs vermə hüququ və parlament seçmə hüququnu xalqdan bunu məhrum edirlər. Bu vəziyyətdən çıxış yolu nə ola bilər? Təbii ki, sual ortaya çıxacaq. Əvvəlcə, bütün haqsızlığa məruz qalmış namizədlər mütləq dərəcədə şikayətlərini Mərkəzi Seçki Komissiyasına göndərməlidirlər. Çünki eyni İdarə Seçki Komissiyasına hər hansı bir müsbət bir qərar almaq hər halda mümkün olmayacaqdır. Digər tərəfdən, Mərkəzi Seçki Komissiyasının qərarının necə olmasına asılı olmayaraq məhkəmə yollarına getməlidir və sənədləşdirmək şərti ilə, yəni bu video materiallar xüsusilə burada əhəmiyyət kəsb eləyir, seçki prosesini pozan məktəb direktorları, Dairə Seçki Komissiyasının üzvləri və sədrlərinə qarşı Mərkəzi Seçki Komissiyasına müraciət eləyərək onları Dairə Seçki Komissiyası üzvlüyündən, əgər varsa, çıxarılmasını tələb etməlidir. Və əgər onların bu tələbləri qəbul olmadığı halda, mən tövsiyə edirəm ki, Mərkəzi Seçki Komissiyasının bu qərarına qarşı inzibati məhkəmə müraciət eləsinlər. Çünki bu cür ləyaqətsiz insanlar Dairə Seçki Komissiyalarında qalmamalıdır və vətəndaşımızın səslərini saxtalaşdırmamalıdır. Başa düşülməlidir ki, onların törətdikləri cinayət sadəcə Cinayət Məcəlləsinin 161-ci maddəsində tutulan cinayət deyildir. Eyni zamanda bu, konstitusiyanın ciddi pozuntusudur və konstitusiyanın cinayət kimi qarşımıza çıxır. Mən hər bir halda vətəndaşlarımızı ümitsiz qalmamağa çağırıram, seçkidən ümidlərini kəsməməyə çağırıram. Ümid edirik ki, hələ də şikayət proseduru mexanizmləri davam edir və Mərkəzi Seçki Komissiyası vasitəsilə bu pozuntular aradan qaldırılacaqdır. Bir daha qeyd etmək istəyirəm ki, müvafiq, yəni seçkini saxtalaşdıran, vətəndaşın hüququna, səslənmə hüququna məhrum edən şəxslər hər halda mütləq qaydada məsuliyyətə cəlb edilməlidir. Əgər bir neçə şəxs məsuliyyətə cəlb edilsə, bu, eyni zamanda xalqın dövlətə və seçkiyə olan inamını da geri qaytaracaqdır ki, dövlət quruculuğumuzda bu çox vacib olan amillərdən birisidir. Bir məsələyə daha toxunmaq istəyirəm. Hal-hazırda ləğv olunmuş dairələr var. Həmin dairələrdə seçkilərin ləğv olunması təbii ki, seçkilərdə ciddi qanunsuzluğun ortaya çıxmasıdır. Bu deməkdir ki, seçki nəticələrini ləğv etməklə yanaşı, mütləq qaydada məntəqə seçki komissiyasının üzvləri ilə dairə seçki komissiyasının üzvləri də məsuliyyətə cəlb olunmalıdır. Hətta bu sadəcə inzibati məsuliyyət deyil, intizam məsuliyyəti deyil, eyni zamanda cinayət məsuliyyəti kimi ortaya çıxmalıdır. Ancaq bu olduqda biz növbəti seçkilərin şəffaf keçməsini təmin edə bilərik. Yoxsa əgər bu insanlar qarşı hər hansı bir məsuliyyət mexanizmini tətbiq etməsək, növbəti keçirilən seçkilərdə mütləq bu insanlar müxtəlif vasitələrlə yenə seçkiyə saxtakarlıq qatmağa, bu pul ola bilər, tapşırıq ola bilər, subyektiv maraqlar ola bilər, yəni yenə seçkinin saxtalaşdırılmağa davam edəcəkdir. Yəni məsuliyyət cəlb olması çox vacibdir. Məsələn, mənim namizəd olduğum 21-ci seçki dairəsində çox açıq-aşkar video faktlarla bir sübut edə bilirik ki, məsələn, məntəqə sədrinin divardakı qaralanmağı yazdığı rəqəm ilə Mərkəzi Seçki Komissiyasının saytında göstərilən rəqəm çox fərqlidir. Hal-hazırda 29 dairədən 16-sında artıq, yəni vaxt çatdığı qədər bunu eləmişik, 16 məntəqədə biz bu faktı aşkar edib, ictimaiyyətin tanışması üçün bunları açıqlamışıq. Baxaq görə Mərkəzi Seçki Komissiyası bu necə münasibət bildirəcək. Amma mən sizə inandıram ki, bu cür faktlar sadəcə bizim seçki idarəsidir, bir çox seçki idarələrində var. Və bu insanlar heç çəkinmədən qanun pozuntusuna gedirlər, baxırlar, görürlər ki, video qeydiyyat var, canlı bəzən yayın var, buna baxmayaraq yenə qanunun imperativ normalarını pozurdular. Bu cür insanlar məsuliyyətə cəlb olmadan nə vətəndaşda seçki inamı bərpa etmək mümkün olacaq, nə də ki, hər hansı ədalətli və şəffaf seçkilərin keçirilməsindən danışmaq mümkün olmayacaq. Bu səbəbdən dolayı həm istər Mərkəzi Seçki Komissiyasının, istərsə prokurorluq orqanlarının,
seçkiyə saxtakarlıq qatan insanlara qarşı ciddi məsuliyyət tədbirlərinin tətbiq edilməsini olduqca vacib hesab edirəm.